Regional İnkişaf İctimai Birliyi könüllüləri Erməni təxribatı ilə bağlı dünya ölkələrinin könüllülərinə çağırış edib. Çağırışda bildirilir ki, bu vaxta qədər açıq ərazi iddiaları səsləndirən Ermənistanın Azərbaycanə qarşı müharibə elan etmədən hərbi əməliyyatlara başlaması münaqişənin qaynar mərhələyə qədəm qoymasına səbəb olub. Ermənistan qoşunlarının 30 ilə yaxındır ki, işğal etdiyi Azərbaycan ərazilərindən çıxarılması Azərbaycanın beynəlxalq sərhədləri daxilində ərazi bütövlüyünün və suverenliyinin təmin olunması istiqamətində adekvat addımlar atmasını zərurət edib. Belə ki, Ermənistan tərəfindən insanların sıx şəkildə məskunlaşdığı yaşayış məntəqələrinə 10 minlərdən artıq müxtəlif növ mermi və raket atılıb. 500-dən çox fərdi yaşayış evi tamamilə dağıdılıb. Cinayətkar əməllərini davam etdirən Ermənistan silahlı qüvvələri münaqişə zonasından kilometrlərlə kənarda yerləşən qədim tarixə və çoxsaylı mədəniyyət obyektlərinə malik turizm mərkəzi kimi tanınan Azərbaycanın ikinci böyük şəhəri olan Gəncəyə raketlər atmaqla ağır artilleriya atəşinə nəticədə dincəhəylə arasında çoxsaylı öləm və yaralanan olub. Mülki evlərə, tarixi və mədəni abidələrə, inzibati binalara və digər sosial obyektlərə ciddi ziyan dəyib. Regional İnkişaf İctimai Birliyi könüllüləri, Dünya könüllülərini Ermənistanın Azərbaycan'a qarşı işğalçılıq siyasətini və təxribatçı əməllərini kəskin şəkildə qınamağa və Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin sülh yolu ilə ədalətli həllində Azərbaycanın haqlı mövqeyini dəstəkləməyə çağırıb.